kişinin cibi vacibdir, yoxsa mənəviyyatı? Hansı qadın demir ki, mən pullu kişi lazımdır? Bizim elə qadınlarımız var ki, kişinin pulu olması da o kişinin yanında olur. O qədər pullu kişilər var ki, dəyəri yoxdur. Deyər o kişini elələməli, sevsin, pul xəcləsin mənə, ancaq pulunu mənə versin. Cahil insanlara dediyiniz sözlərlə onları hipnoz edirsiniz, o sizə inanır o insanlar, pul xərcləyirlər. Ay, bəzi müğənnilərdir cahil ki, bəzi kişilərin pulunu yiyir. 56 yıldır yaşayıram, mən nə varlı tanıram, nə aliqat tanıram, valla tanıram. Bir dəqiqə, mən kimi tanıma, elə sizi tanımalı ya. Maddiyyat mənəviyyata xidmət eləməlidir. Qadının nə qədər pulu yoxdur, gözləyir ki, axtarır ki, bir dənə kişinin xoşuna gəlim, kişi məni saxlasın. Məcbur olur, onun deməli sözünə dözür, yumruğuna dözür.